Elə informasiyalar əldə etdik ki, gecə ilə Aytəni biz rayona yola saldıq. Bizə yalan danışırmışlar. Günlərdə axtarılan Aysunun harda olduğunu ailəsi bilirmi? Bəs Aysunun bacısı niyə bildiklerini hər kəsdən gizlədir? 20 yaşlı qızla bağlı təsir dairəsi növbəti məktubu əldə elədi. Yetər artıq başqalarının hüquqlarını tapdalayıb yaşadığınız. Aysun məktubda evdən getdiyinə görə kimləri günahlandırıb? Şəmkirə yollanan əməkdaşlarımız Aysunla bağlı nələrə itiraf elədilər? Hər kəs biləcək ki, Ətir çox yaxşı bilir ki, bacısı hara getdi. Aysunla bağlı çox maraqlı xəbər var. Ola bilər ki, tapa bilər. Təsir dairəsi bugün saat 15-də Xəzərdə.